İndi mən gedib müraciət edirəm ki, məni bir başqa işlərə götürün. Yəni mən onları da qınamıram. Onlar deyir ki, sən əlilsən. Əlil olduğu vaxtı da götürmək olmaz. İndi mən də qalmışam çıxılmaz vəziyyətdə. Şamaxı sakini Vilayət Eynalov bildirir ki, hər iki ayağında anadan gəlmə qüsur var. Şikayətçinin sözlərinə görə, bu problemlə əlaqədar olaraq o hərbi xidmətə yararsız hesab olunub. Vilayət Eynalov ona əlillik dərəcəsinin verilməsini istəyir. Belə ki, ayaqlarında olan problemə görə heç kim onu işə götürmür. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Eynalov Vilayət Kamilov, Şamaxının Mirikən kəndi qanadan olmuşum. Mən özüm hal-hazırda anadan gəlmə, hər iki əyğim qüsurlu və deformasiya olmuşum. Mən adiyyatı qurumlar, yəni travmatologiya müraciət elədim. Travmatologiya Şamaxı banisəsində, Şamaxı banisəsində travmatologiyanı sınaqdı və mənim xəstəliklə əlaqədar olan kağızlarıma heç bir əhəmiyyət verməyərək, mən özüm də hal-hazırda qulluq eləməmişəm bu əyğimlə bağlı, xəstəliyimlə əlaqədar. İndi mən gedib müraciət edirəm ki, məni bir başqa işlərə götürün, yəni mən onları da qınamıram. Onlar deyir ki, sən əlilsən, əlil olduğu vaxtı da götürmək olmaz. İndi mən də qalmışam çıxılmaz vəziyyətdə ki, əgər əlləmsə, əlillik pulu niyə almıram? Əgər əlil də deyiləmsə, niyə görə vaxtında məni əskəriyə aparmadılar? Mən də gedərdim, bəlkə də zabit olardım, bəlkə şəhid olardım. Azərbaycanın suverenliyi uğrunda mən də iştirak edirdim. Hamısından məhrum olmuşam, qalmışam belə. İndi hal-hazırda da aləmi dolandırmaq məqsədilə gəlmişəm Bakıya. Fəhlə bazarı deyilən yerdə kim saparacaqsa, işlədəcəksə, oradan qazancımı götürüb bu aləmi dolandırır. İndi xahiş eləyirəm sizdən, adiyyatı qurumlardan xahiş eləyirəm ki, mənim bu əlilliyimlə bağlı mənə köməkli eləyəsiniz. Bu iş öz həllini tapsın. Əssalam xanım, mən ki,